ateşmek eleyebilmeyeceğim. Tabii ki İbrahim Erdoğan'a sevinir. Azerbaycan Karatedo Federasyaları Asosiyasiyası 2021-ci ilə yekun vurub. Təbrik həmçinin 2020 yılın prezidenti olduğu kurumun son 5 ildəki fəaliyyətinə həsr olunub. Bu müddət ərzində Asosiyasiyanın imamçıları Dünya Müasir Döyüş Növləri Federasiyasının Avropa Zonası üzrə Rusya Prezidenti Arif Məhmədovun rəhbərliyi altında Dünya və Avropa Çempionatları, eləcə də bir sıra beynəlxalq yarışlarda mübarizə aparıb, ölkəmizi layiqincə təmsil ediblər. Bu il Serbiyada keçirilən Dünya Çempionatında uğurla çıxış etdiklərini deyən Dünya və Avropa Çempionu Arif Məhmədov 2022-ci ildə də etimada doğrultmağa çalışacaqlarını vurğulayıb. 2 il fasilədən sonra Dünya Çempionatında iştirak elədik. Serbiyada oldu bu yarış. İdmançılarımız orada tam heyətlə iştirak eləmişdilər və yetərin qədər qalib idmançılar vətənə döndü və qalib dövlətin idmançıları həqiqətən də sübut etdilər ki, biz qalib dövlətik. Bizim 2022-ci ildə yarışlarımız gözlənilir. Son yanvar ayında sonunda İranda beynəlxalq yarışı hazırlaşırıq. Aprel ayında bizdə Avropa çempionatı gözlənilir. Yəni əsas hədəfimiz Avropa çempionatında iştirak etməkdir. Bundan başqa, assosiasiyanın bir sıra məşqçi və idmançılarına fəxri adlar təqdim edilib. Əziz Əzizovla Azər Aslanov Azərbaycan Respublikasının əməkdar məşqçi fəxri adına layiq görülüb. Seymur Seyunov, Samir İbrahimov, Humay Həsənli və Rüstəm Əkbərova Azərbaycan Respublikasının idman ustası fəxri adı verilir. Federasiyanın peşkilik fəaliyyəti dövründə ən çox fərqlənən idmançı və məşqçilərə, eləcə də qurumun işində fəaliyyət göstərən bir sıra şəxsə fəxri fərmanlar da təqdim edilir. Sonda isə 2021-ci ildə keçirilən Dünya Çempionatında qazandıqları yüksək nəticələrə görə idmançılar, ilk dəfə keçirilən qarşıq komanda üzrə yarışda qızıl medala layiq görülən kollektivimizin üzvləri və məşqçilər də təltif olunublar.